Salam, biz Daily Kaz Qurmaq Kənd Kitabxanasının kitabxanacısı Həbilova Fidan. Mən bugün sizə Azad Talışoğlu haqqında məlumat verəcəm. Azad Talışoğlu 1924-cü il yanvarın 21-də Masalı rayonunun Qodman kəndində dünyaya gəlib. 1942-ci ilində 18 yaşından Böyük Vətən müharibəsində səfərbər olunub. 1943-cü ildə döyüşlərin birində ağır yaralanıb. Müharibədən sonra 1945-ci ildən itibarən daxili işlər orqanlarında sıravi milis kimi işə başlayıb. Sonralar milis polkovnik rütbəsinə qədər yüksəlib. Azərbaycan Dövlət Universitetinin tarix fakültəsini bitirdikdən sonra bir çox məsul vəzifələrdə çalışıb. Ədəbiyyatçınas Rüstəm Rüstəmzadə 26 avqust 1974-cü ildə Vətən naminə məqaləsində Azad Talışoğlunun yaradıcılığının əsası vətənpərvərlik humanist ruhlu şeirlərin təşkil etdiyini yazmışdı. Azad Talışoğlu 2008-ci ildə vəfat edib.